Ukrayna'nın Kramatorsk şehrindeki mektebe indirilen raket zerbesi neticesinde Ukrayna ordusu sıralarında vuruşan 300'e dek döyüşçü hayatını yitirip. Rusya Müdafiə Nazirliyinin rəsmisi Igor Konashenkov mediaya açıqlamasında belə deyib. O, bununla yanaşı, son 15 gündə cəbhənin müxtəlif istiqamətlərində 4 ədəd HIMAR sisteminin vurulduğu, çox sayda artilleri qurğuları və 12 pilotsuz uçuş aparatının məhv edildiyini bildirib. Böyük Britaniya kəşfiyyatı da Rusya artilleriyasının son günlər diqqəti Kramatorsk və Siversk şəhərlərinə yönətdiyini təsdiqləyib. Lakin Britaniya kəşfiyyatçıları hesab edirlər ki, sursat çatışmazlığı ilə üzləşən Rusya ordusunun gücü tükənməyə başlayıb. Birləşmiş Krallıq Müdafiə Nazirliyinin məruzəsində qeyd olunur ki, Rusya qoşunları bəzən yerüstü hədəfləri hava hücumundan müdafiə təyinatlı raketlərlə vurmalı olur. Britaniyanın xarici kəşfiyyat xidmətinin rəisi Richard Moore'un sözlərinə görə, Rusya qoşunlarındakı durğunluq qarşıdakı həftələrdə Ukrayna ordusuna uğurlu əks hücum əməliyyatları həyata keçirməyə şərait yaradacaq. Ukrayna Milli Təhlükəsizlik Şurası da ordunun döyüş meydanında irəliləmək və qarşı tərəfi ağır itkilərə məruz qoymaqla bağlı böyük potensiala malik olduğunu hesab edir. Ölkə başçısı Volodymyr Zelenski, xüsusi xidmət orqanlarının rəhbərləri, silahlı qüvvələrin komandanı, daxili işlər və müdafiə nazirləri ilə görüşdən sonra müvafiq açıqlama ilə çıxış edib. O, Rusiyanın Ukrayna şəhərlərinə endirdiyi hər bir raket və ya artilleri zərbəsinin Kiyev üçün qərbdən daha çox HIMAR sistemləri tədarük etməyə əsas verir. Mövqelərimizi gücləndirmək üçün bəzi taktiki istiqamətlərdə tapşırıqları müəyyənləşdirdik. Həmçinin qoşunların müasir silahlarla təmin olunması məsələsini hər tərəfli işləyib hazırladıq. Düşmənə qarşı hücumların intensivliyini hələ də artırmaq lazımdır. Xəzər Əbdürəliyev, Rauf Məmmədov, ATV Xəbər.